Səyyanın keçmiş icra başçısı Tahir Kərimovun Qusar rayonunda milyonluq biznes əmlakı ortaya çıxıb. Bu barədə Demokrat Azad Qusar rayon sakinləri məlumat veriblər. Məlumata görə Qusarın Qayakənd ərazisində yerləşən və hektarlarla meşə sahəsi olan Alpine Qusar Hotel Rezort adlanan istirahat mərkəzi Tahir Kərimova məxsusdur. Söz gedən istirahat mərkəzi Qusarın ən səfalı və bəhalı ərazisində, Qusar çayının sahilində yerləşir. Sabiq icra başçısı özü də tez-tez burada istirahat edir. Hazırda söz gedən obyekt Tahir Kərimovun qohumları tərəfindən idarə olunur. Sait məsələ ilə bağlı münasibəti öyrənmək üçün Tahir Kərimovun telefon nömrələrinə zəng etsə də, onunla əlaqə saxlamaq cəhdləri alınmayıb. Qeyd edək ki, Tahir Kərimov bir zamanlar Salyanda məktəblilərin onu gül yağışına tutmasını tələb etməsi ilə gündəmə gəlmişdi.